Salam, könüllü əsgər, könüllü şəhid, salam. Bu şeiri sən danış, mən susuram, mən lalam. Danış bizə, danış bizə necədir şəhidliyin zirvəsi, Haqqın axan çayları, cənnətinin meyvəsi. Necədir anan üçün yuxu olmaq, səs olmaq? Necədir vətən üçün ölüb müqəddəs olmaq? Özündür. Özündür doğmalara uzaqdan baxmaq necə? İki körpə balandan sarı darıxmaq necə? Necə olur ananı ağlayanda izləmək? O yatanda başının üzərində gözləmək. Özün danış. Özün danış, özün de vaxt ötür, gecə keçir. Şəhidlər arasında qələbə necə keçir? Dayan. Dayan. Hara gedirsən? Yaxşı yol. Külə külə. Hamıya salam denən. Hamını təbrik elə. Təbrik. Salam, könüllü əsgər.